A və B kateqoriyalı hemofiliyanın, yəni qanın laxtalama xüsusiyyətinin pozulması ilə xarakterizə olunan irsi xəstəliyinin müalicəsi üçün Pfizer şirkətinin inyeksiyası Amerika Birləşmiş Ştatları Qida və Dərman İdarəsi tərəfindən təsdiqlənib. Qanda faktor 8 zülalı əksik olan A və faktor 8 zülalı əksik olan B kateqoriyalı hemofiliya xəstəliyi olan 12 yaş və daha yuxarı xəstələrdə himpavzi qanaxma epizodlarının qarşısını almaq və ya tezliyini azaltmaq üçün müntəzəm profilaktika kimi təsdiq edilib. Həftədə bir dəfə dəri altına yerdilən inyeksiya antikoagulyasiya zülalını hədəfə alır. Himpavzının bugünkü təsdiqi hemofiliyalı xəstələrə qan laxtalama prosesində bir zülalı hədəf alan ilk müalicə variantı təqdim edir, deyə Amerikanın Qida və Dərman İdarəsinin hematologiya şöbəsinin müdiri Dr. N. Farrell bildirib. Hazırki təsdiq faktor inhibitorları olmayan ağır A və ya B hemofiliyalı 116 nəfər üzərində aparılan tədqiqata əsaslanıb. Qida və Dərman İdarəsinin məlumatına görə ilk 6 ay ərzində standart profilaktik müalicə alan xəstələr arasında qanaxma hadisələrinin təxmin edilən illik tezliyi 7,85 epizoddan 5,8-ə qədər azalıb. İynənin vurulduğu yerdə reaksiyalar, baş ağrıları və qaşınma xəstələrin 3%-ində görülən yan təsirlər olub. Şəkər xəstələri hər 6 aydan bir Doppler müayinəsindən keçməli, damarlarını yoxlatdırmalıdırlar. Əks təqdirdə, təəssüf ki, ayaqları və ya barmaqları amputasiya oluna bilər. Bizə müraciət edən əksər pasiyentlər bu müayinədən xəbərsizdir. Bu fikirləri akademik Mustafa Topçubaşov adına Elmi Cərrahiyyə Mərkəzinin ümumi cərrahı Dr. Könül Əliyeva STV xəbəri açıqlamasında bildirib. Ümumiyyətlə, bizim ixtisasımız deməli, şəkərli diabet xəstələrində ayaq amputasiyalarını icra etməkdir. Bunun da bir çox səbəbi var. İlk səbəblərindən biri, daha doğrusu, əsas deyərdim ki, xəstələrimizdə olan bilgisizlikdir. Yəni, zamanında maarifləndirilməməyinin nəticəsində deməli, şəkərli diabet xəstələri öz daxili problemlərindən xəbərsiz olduqlarına görə artıq gecikmiş zamanda bizə müraciət edirlər və bu zaman artıq geri dönüş olmur, xəstələrin ayağını deməli, qoruyub saxlaya bilmirik. Bunun da səbəbləri çoxdur. Belə ki, xəstələrdə ümumiyyətlə statistikaya əsasən hər 10-cu şəkərli diabet xəstəsində mütləq şəkildə diabetik pəncə sindromuna rast gələ bilərik. Diabetik pəncə sindromunda əsas faktorlar sümüklərdə baş verən dəyişikliklər, yəni osteoartropatiya deyilir buna, damarlarda baş verən dəyişikliklər buna deyilir angiopatiya və sinir zədələnmələr buna deyilir neuropatiya. Bu üç sindrom deməli birlikdə olan zaman artıq demək olar ki, bizə xəstələr gecikmiş vəziyyətdə baş vururlar. Deməli, diabetik pəncə sindromunda əsas rast gəlinir trofik yaralar, irinli nekrotik dəyişikliklər və sümüklərdə baş verən dəyişikliklər. Deməli, xəstələrdə hissiyatsızlıq olur, yəni hissiyatsızlıq nəticəsində mikrotravmaları belə xəstələr hiss etmirlər. Bəzən onlarda sinir zədələnmələri nəticəsində ayaqlarda uyuşma, keyimə hissi, hətta xəstələr bizə müraciət edəndə deyirlər ki, doktor, sanki ayaqlarım üşüyür. Üşüməklərinə görə xəstələr çalışırlar ki, müxtəlif istidicilərdən istifadə etsinlər, hətta ayaqlarını sobaya belə dayırlar, lakin hissiyatsızlıq nəticəsində yanıqlar belə rast gəlinir ki, bu yanıqlar da getdikcə filiqmonalara, daha pis hallarda isə qangrenalarla nəticələnə bilir. Ümumi cərrah Könül Əliyeva şəkər xəstələrinin özlərinin də mütəmadi olaraq endokrinoloq müayinəsindən keçməyin vacib olduğunu vurğulayıb. Cərrah pasiyentlərə bədənindəki, xüsusilə də ayaqlarındakı dəyişikliklərə nəzarət etməyi, ayaqlarında daimi üşümə və ya hissiyatsızlıq müşahidə etdikdə həkimə müraciət etməyin öz səhhətləri üçün mühüm, bəzən də həyat xilas edici qərar olduğuna diqqət çəkib. Mobil telefonda yol istiqaməti məlumatlarından istifadə edən yaşlı insanlarda erkən demensiya riski yaranır. Bu iddia Almaniyanın Tübingen şəhərindəki yerləşən Neurodegenerativ Xəstəliklər Mərkəzinin tədqiqatçıları tərəfindən irəli sürülüb. Tədqiqatçılar müşahidə edib ki, universitetin həyətində smartfonun köməyi ilə hər hansısa əşyanın axtarışı zamanı subyektiv kognitiv geriləməsi olan yaşlılar olmayanlara nisbətən daha çox fasilə verib və öz istiqamətini dəyişdirib. Araşdırmada 21
55-65 yaş arası 72 kişi və qadın iştirak edib. Məkan orientasiyasının pozulması Alzheimer xəstəliyinin ilk əlamətlərindən biridir deyə Almaniyanın Tübingen şəhərindəki Neurodegenerativ Xəstəliklər Mərkəzinin alimi, tədqiqatçı Nadine Dirş bildirib. O qeyd edib ki, bu tədqiqat qısa müddətli və uzaqdan yerinə yetirilən tapşırığı zamanı demensiya ilə bağlı kognitiv gerilemenin real dünyada necə görünə biləcəyinə dair ilk sübutudur. Mütəxəssislər növbəti addım kognitiv gerilemeni aşkar etməklə yanaşı, onu müalicə edəcək və qarşısını alacaq rəqəmsal terapevtik smartfon proqramlarının hazırlanması olacaq. Artıq 15 yaşlı qız uşaqları ana ola bilər. Onlara doğmaq rəsmən icazə verilir. Azad İran kanalının Telegramda İran mediasına istinadən verdiyi məlumata görə, bunu İranın Səhiyyə Nazirinin müavini Əlirza rəisi bildirib. Nazir bildirib ki, ölkədə hamiləlik üçün yaş məhdudiyyəti ləğv edilib. İran rəsmisi onu da qeyd edib ki, ailə quran gənclər üçün valideynlik imtiyazı üçün xüsusi ödənişlə nəzərdə tutulub. Rəisi onu da vurğulayıb ki, yeniyetmələr üçün tibbi arayış kitablarında istifadə olunan yüksək riskli hamilə analar ifadəsi ləğv edilərək xüsusi qayğıya ehtiyacı olan analar ifadəsi ilə əvəz olunur. Mövzu ilə bağlı Baku City Hospitalın mama ginekoloqu Gülnar Aliyeva danışıb. İlk ay başı dövrü 12-13 yaşına təsadüf edir. Biz buna menarxiya deyirik. Bəzən daha erken, yəni 10-11 yaş və ya gec yaşlarda 14-15 yaş başlaması da mümkündür. Bu normadan kənara çıxma sayılmır. 15 yaşında əlbəttə ki, hamiləlik ola bilər, baş tuta bilər. Ancaq bilirik ki, 13 yaşından artıq yeniyetməlik dövrü başlayır. Yəni cinsi həddi buluq dövrü başlayır. Qızın orqanizmi, yumurtalıqlar, uşaqlıq artıq inkişaf etməyə başlayır. Reproduktiv dövrə hazırlıq gedir bu periodda. Ancaq bu yaşda hamiləlik olarsa, orqanizmə çox böyük stres yaşadır. Çünki o yaşda orqanizm o qədər inkişaf etməyib. Ən yaxşı yaş hamiləlik üçün əlbəttə ki biz ginekoloqlar tərəfindən 18 yaş nəzərdə tutulur. Hətta mən belə deyərdim. İlk aybaşı dövrü, yəni menarxiyə vaxt başlayarsa, 13 yaşda olarsa ən azından 5 ilin keçməsini məsləhət görərdim. 18 yaş əgər 13 yaşda ilk menarxiya olarsa, əlbəttə ki 18 yaşa təsadüf edir. 18 yaşda orqanizm formalaşır, kamilləşir. Cinsi həyat, hamiləlik və doğum üçün artıq uyğun olur. Xatırladaq ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 23 iyul 2024-cü il tarixli qərarına əsasən 16 yaşına çatmayan şəxsin valideynləri erkən evliliyin təşkil edilməsinə görə 2000 manatdan 3000 manata dək miqdarda cərimə və ya 2 ilə dək müddətdə azadlıqdan məhrum etmə ilə cəzalandırılır. Göğüs kürəyi yoluxma halları ötən illə müqayisədə 340%-dən çox artıb. Xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzinin məlumatına görə Amerika Birləşmiş Ştatında göğüs kürəyi infeksiyaları artmağa davam edir. Bu, keçən il qeydə alınan 3962 hadisə ilə müqayisədə 340% artım deməkdir. Pandemiyadan əvvəl yoluxanların sayı 18600-ə çataraq ildə 10000-i keçirdi. 2021-ci ildə isə göğüs kürəyi hallarının sayı 2100-ə inib. Buna səbəb COVID-19 pandemiyası zamanı görülən profilaktik tədbirlər olub. Hazırda göğüs kürək virusu daha çox yayılıb, çünki immunitet sistemimiz görmədiyimiz virus və bakteriyaların təsiri altındadır deyə mütəxəssislər vurğulayır. Qeyd edək ki, göğüs kürək yoluxucu tənəffüs yollarının infeksiyasıdır və boğucu öskürək ilə müşahidə olunur. Bundan əlavə burun tıxanıqlığı, burun axması, qızdırma, qızartı və sulu gözlər də daxil olmaqla soyuq dəymə simptomlarına bənzəyir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə inkişaf etməkdə olan ölkələrdə göğüs kürəkdən ölüm 5 yaşına dək uşaqlar arasında 1%-ə çatır. Bütün dünyada viral olan Dubai şokoladını yedikdən sonra blogerdə allergiya yaranıb. Rusiya sakini Elina Tsarayeva məşhur Dubai şokoladını yedikdən sonra ağzında qaşınma başlayıb. Daha sonra 30 dəqiqə ərzində boğazında şiddətli allergiya yaranıb. Allergiya ilk olaraq ağız nahiyəsinin qaşınması ilə başlayıb. Daha sonra qızın vəziyyəti kəskin şəkildə pisləşib. Nəticədə bu, nəfəs almaqda çətinliyə, öskürəyə və üzün şişməsinə səbəb olub. Bundan xəbər tutan ailəsi Elina üçün təcili yardım çağırıb. Məlum olub ki, onun püstəyə allergiyası olub.
süni intellekt ölüləri diriltməyə başladı. Bu xidmət ölü bot adlanır. Siz onlarla Çin şirkətindən və ya cənazə evindən bir ölü bot ala bilərsiniz. Yaxın qohumlarınızdan biri vəfat etdikdə, siz bu şirkətdən birinə qohumunuzun fotolarını, videolarını, səsli mesajlarını göndərirsiniz. Bundan əlavə xatirələrinizi danışırsınız. Daha sonra Silicon Intelligence kimi şirkətlər bütün bu məlumatları qohumunuzun hiperreal avatarına çevirir və onunla istənilən vaxt danışa bilirsiniz. Araşdırmalara görə bu maraqlı kəşf bir neçə Çin şirkətinin ölən yaxınları ilə qarşılıqlı əlaqəni bərpa etmək üçün texnologiyadan necə istifadə etdiyini göstərir. Qeyd edək ki, Çinin Nanjing Silicon Intelligence şirkətinin 500 əməkdaşı vəfat edən şəxsin məlumatları əsasında minlərlə avatar yaratmaq üçün çalışır. Qiyməti təxminən 13.000-dən 280 min manata qədər olan avatarlar hər kəs üçün əlçatan olmaya bilər. Anesteziya ömrü qısaldırmı? Baku City Hospitalın anesteziolog-reanimatologu Famil Mustafayev cavablayır. Xeyr, ümumi anesteziya ömrü qısaltmır. Əksinə, deyərdim ki, ömrü uzadır. Belə təhlil edim sizin üçün. Ümumi anesteziyanı kim alır? Bir xəstə. Əgər bir xəstənin səhhətində bir problem varsa, bu problem bildiyimiz kimi zaten bunun ömrünü sual işarəsi altına qoyur, təhdid edir. Bu problemdən qurtarmaq üçün bir cərrahi əməliyyat olunmalıdır. Cərrahi əməliyyat olunması üçün anesteziya alınmalıdır. Anesteziyasını alır, cərrahi əməliyyat olunur və o problemdən qurtarır. O problemdən niyə qurtardı? Çünki normal yaşaması, ömrünün uzun olması üçün qurtardı. Deməli, burada nə anlama gəlir? Ümumi anesteziya cərrahiyyə ilə bir yerdə xəstənin ömrünün uzadılmasında böyük rol oynadı. Və bu baxımdan mən demək istəyirəm ki, ömrü anesteziya qısaltmır, əksinə ömrü uzadır. Doktor həmçinin digər həkim həmkarlarından daha məsuliyyətli və ağır sahədə işləyən, pasiyentlərin sağlamlığı naminə səhhətlərinə təhlükə yarada biləcək preparatlarla çalışan anesteziyologları 16 oktyabr Ümumdünya Anesteziya Günü münasibəti ilə təbrik edib. 16 oktyabr Ümumdünya Anesteziya Günüdür. Anesteziyanı icra edən həkim anesteziyologdur. Bir anesteziyolog kimi hər il mənə deyəndə ki, doktor, bugün sizin gününüzdür, gününüz mübarək. Və mənim gözümün önündən sözün əsr mənasında anesteziyologun əməliyyat blokuna hər kəsdən əvvəl daxil olduğu, işin sonunda hər kəsdən sonra çıxdığı əzmlə çalışması, anesteziyologlar arxa cəhbədə hər daim fədakarlıq göstərməsi gözümün önündən keçir. Mən də bu professiyanın sahiblərindən biri kimi bütün kollegalarımı bu gün münasibətilə ürəkdən təbrik edirəm. Hər daim uğurlar arzu edirəm. Gününüz mübarək olsun deyirəm. Hər kəsə uğurlar. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatına üzv olan 56 ölkənin məlumatlarına əsasən, dünyada hər il təxminən 230 milyon həyati vacib cərrahi əməliyyat həyata keçirilir. Anestezik prosedurların 0,4-0,8% ağır zədə və ya ölümlə nəticələnir. Alimlər nöqtələr şəklində saç çəkən cihazı icad edib. Kocaeli Universitetinin professoru Dr. Oğuzhan Urhan və İstanbuldakı klinikanın tibb müdiri Koray Erdoğan 7 ildən sonra süni intellektlə işləyən 360 dərəcə saç analizini həyata keçirən K-Bot adlı cihazı hazırlayıb. K-Bot adlı cihazın araşdırması, işləmə metodları Türkiyə Elmi və Texnoloji Araşdırmalar Şurası tərəfindən təsdiqlənib, Amerika Birləşmiş Ştatları patent ofisində qeydiyyatdan keçib. Anadolu Agentliyi məlumatına görə cihaz saç çəkilmə əməliyyatından əvvəl başın əsas hissəsini skan edir. Bu həkimə bir sıra testlərdən sonra aparılan digər testlər vasitəsilə saç köklərini istənilən miqdarda və keyfiyyətdə əkməyə imkan verir. Cihazı İstanbulda istifadə etməyə başlayan komanda Türkiyəni saç həkimi sahəsində yüksək texnologiya istehsal edən ölkələrdən birinə çevirmək məqsədi ilə ixracata başlayıb. İlk olaraq İngiltərəyə göndərilən cihazın digər ölkələrə ixracı üçün də danışıqlar davam edir. Müzik
Psixiatrlar mövsüm dəyişikliyi dövründə, xüsusən də payızın melanxolik abu havasında sinirləri və ruh halını balansda saxlamağın asan üsulunu açıqlayıb. Günəş işığının avazması serotonin səviyyəsini azaldır. Bu, bəzi insanlarda emosional dalğalanmalara səbəb olur, ancaq bəzi sadə gündəlik vərdişləri mənimsəməklə bu problemin qarşısını almaq mümkündür. Gün orta saatlarında hər gün eyni saatda 20 dəqiqə açıq havada gəzib və bir neçə çox sadə idman hərəkəti etməyi vərdiş halına çevirsəniz, heç bir mövsüm dəyişikliyi sizin ruh halınıza, əhvalınıza mənfi təsir edə bilməz, deyə mütəxəssislər bildirir. Mövsümi depressiya ilə mübarizədə müntəzəm idman da təsirli olur. Daimi idmanın bədəndə xoşbəxtlik hormonu olaraq bilinən endorfinləri ifraz edir. Mövsümi keçidlər zamanı depressiv vəziyyət bütün yaş və cinslərdə müşahidə olunsa da, daha çox orta yaşlı qadınlara təsir edir. Əgər depressiv halınız 3 aydan çox davam edir və keçmirsə, o zaman psixiatra müraciət etməkdə fayda var, deyə həkimlər xəbərdarlıq edir. Xərçəng riskini artıra biləcəyi üçün yeməyi cızılmış tavada bişirmək olmaz. Bu barədə Rusiya mətbuatına dietoloq Yelena Salamatina məlumat verib. Əgər yapışmayan tavanın örtüyü bıçaq və ya çəngərlə cızılıbsa, düşünmədən atın. Bu məişət avadanlığı zədə aldıqda teflonu parçalanmağa başlayır və o kanserogenə çevrilir. Bu da xərçəngin inkişaf riskini artıran birbaşa hallardandır, deyə Salamatina vurğulayıb. Həkim eyni zamanda sağlamlığın təhlükəsizliyi baxımından neytral sayılan keramika, çini qablar və ya şüşədən hazırlanmış mətbəx avadanlıqlarına üstünlük verməyi də məsləhət görüb.